Space Xəbərin qaynar xəttinə zəng edən vətəndaşlardan biri iddia eləyir ki, onu əsassız işdən çıxarıblar. İşə çox ehtiyacının olduğunu bildirir, çünki ailəsini dolandırmaq üçün başqa gəlir yeri yoxdur. Üstəlik, evdə xəstə uşaq da var. Əməkdaşımız Turan Atağızadə şikayətçinin yaşadığı ünvanda olub. Hövsan qəsəbəsinin sakini Təbinə İmranova deyir ki, Suraxanı rayon ərazisində təmizlik işləri və sosial xidmətlərin göstərilməsi üzrə köməkçi vəzifəsində çalışıb. Yanvarın 25-dən onu işdən çıxarıblar. Onun himayəsində 13 yaşlı oğlu var, övladı epilepsiya xəstəsidir. Deyir ki, uşaqda növbəti dəfə narahatlıq yarananda ona baş çəkmək məqsədi ilə təhkim olunduğu 104 saylı mənzil kommunal istismar sahəsinin rəhbərindən izin alıb. Amma bu ona baha başa gəlib. Getdim, icazə aldım, dedim, müdür, bir saatlik gedim, gəlim, uşağı həkim aparım, gəlim, iynəsi var, sudur qalır uşaqda, aliment almayım, bir şey. Dedi, yaxşı, get. Gəldim, gəldim ki, işə qoymur. Dedi, cəhənnəm ol, təhqirlə, sözdən məni işdən çıxardı, müdür. Dost MMC-yə getdim, şəhərə. Orada dedilər ki, müdür çıxarıb. Şikayətçi deyir ki, 240 manat əmək haqqı alırdı. Bu, onun ehtiyaclarını ödəməsə də, ən azı xəstə övladının dərmanlarını ala bilirdi. İndi onun işsizliyi ailənin faciəsinə çevrilə bilər. Mənim deyim ki, anım yoxdur. O bu gəlib mənə yardım edir. Çörək verir, gələn qonşular deyir ki, köşar verir, yağ verir. Çəkiliş zamanı biz də ailənin həqiqətən ağır durumunun şahidi olduq. Ailənin yaşamaq üçün ən adi şəraiti belə yoxdur. Mən 6-cı sinifə getməliyəm. Mən deyirəm, xəstədir, gözüm görmür. Məktəbə getməliyəm, gözüm də əməliyyat olunmalıdır. İmkansızlıqdan pul yoxdan, amma görə eləyəm. İstəyirəm, mən də məktəbə gedim. 5 aydır məktəbə gedən bilirəm, uşaqlardan dalda qalmışam. Problemlə bağlı Suraxanı rayonunun Mənzil Kommunal Təsərrüfat Birliyinin 104 saylı Mənzil Kommunal İstismar sahəsində olduq. Sahə rəisi Mircəfər Həşimov bildirdi ki, şikayətçinin işə götürülməsi və işdən çıxarılması onların səlahiyyətində deyil. Onların nizam-intizam qaydalarına rəayət edilməsi üçün rayon məşğulluq idarəsi Dost MMC tərəfindən ayda monitorinqlər keçirilir. Heç olmasa 5-6 dəfə. Yəni, həmin işçilər, o cümlədən Səbinə xanım da həmin işçilər siyasındadır. Kim iş yerində olmursa, həmin o işçilər haqqında da aktlar tərtib olunur, izahatlar istənilir və s. Səbinə xanım da həmin işçilərdən biridir. O da demək olar ki, istədiyi anda gəlir, istədiyi anda gedir. İş vaxtı da 11-12-dən sonra ərazidə olmur, işində olmur. Doğrudanmı Səbinə İmranova işə məsuliyyətsiz yanaşıb? Dedirək, 3 saat işləsin, yola verir. Bunlar dedir, yaxşı. İndi dedir, mənim ürəyim belə istəyirsən, get, hansı cəhənnəmə girsən, get. Qoymuram işə səni. Dost İş Mərkəzi MMC ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, Səbinə İmranova Suraxanı rayon üzrə ictimai işlərdə çalışıb. Vətəndaşla bağlanan əmək müqaviləsi 2022-ci ilin yanvarın 25-də başa çatıb. İcraçı qurum, yəni Suraxanı rayon icra hakimiyyəti vətəndaşın işini məqsədə uyğun hesab etməyib. Ona görə də vətəndaşın işinə xitam verilib. Rayon icra hakimiyyəti Dost İş Mərkəzinə müqaviləni uzatmaq üçün bildiriş göndərsəydi, biz o zaman vətəndaşlarla müqaviləni uzadardıq. Məsələyə Suraxanı rayon İcra hakimiyyətinin də münasibətini öyrəndik. Qurumdan bildirildi ki, rayon icra hakimiyyəti heç kəsi işə götürmür və yaxud da işdən azad etmir. Yəni, bu məsələdə heç bir səlahiyyəti yoxdur. Qəribədir, ortaya belə bir nəticə çıxır. Deməli, Səbinə İmranovanı kimin işdən çıxarması məlum deyil. Bəs o zaman məsuliyyət kimin üzərinə düşür? Bu suala cavab tapmasaq da bir reallıq göz önündədir. İndi bir ailə Allahın ümidinə qalıb. Nə yeməyə çörəyi, nə də sabaha güvəni var. Turanə Tağızadə, Nurlan Şahbazov, Space Xəbər.